İrəli İctimai Birliyinin təşkilatçılığı Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə region gənclərinin bacarıqlarının artırılması layihəsidir ki, Çərkəz Quliyev bununla bağlı süjet hazırlayıb, bu barədə daha ətraflı süjetdən öyrənəcəyik, bərabər izləyək. Ölkəmizdə gənclərin fərdi inkişafına dəstək üçün bir sıra tədbirlər, layihələr keçirilir. Bu məqsədlə İrəli İctimai Birliyinin təşkilatçılığı, Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin dəstəyi ilə region gənclərinin bacarıqlarının artırılması layihəsinin icrasına başlanılıb. Layihə çərçivəsində biz 8 regionda region gəncləri ilə görüşlər həyata keçiririk. Onların təşəbbüskarlığının artırılması, yumuşaq bacarıqlarının inkişaf etdirilməsi məqsədi ilə onlara bir çox mövzularda təlim və seminarlar həyata keçiririk. Layihə çərçivəsində artıq biz 4 regiona, hansı ki bunlar Gəncə, Tovuz, Mingəçevir və Neftçala rayonlarıdır ki, artıq o gənclərlə görüşmüşük və gələcək günlərdə biz həmçinin daha 4 region, bunlar Naxçıvan, Şəki, Qəbələ və Balakən regionları gəncləri ilə də görüşlər həyata keçirəcəyik. Layihə çərçivəsində gənclərlə iş, layihələrin yazılması və idarə edilməsi, sosial şəbəkələrdən düzgün istifadə və gənclərlə işdə rəqəmsal bacarıqlar mövzuları üzrə təlimlər keçirilib. Həmin bu təlimlərdə 100-ə yaxın gənc iştirak edib. Layihəyə başlamazdan əvvəl bizim əsas hədəfimiz o idi ki, regiondakı gənclər Bakıdakı gənclərdən fərqli olaraq bir qədər belə deyək də uzaq qalırlar. İstər gənclər təşkilatlarının fəaliyyətlərindən olsunlar, istər maraqlı təlimlərdən olsunlar. Ona görə biz istəyirdik ki, region gənclərində də məhz o potensialı artıraq və hələ ki keçdiyimiz 4 regionda o hədəfimizə çatmış görünürük. Çünki gənclərdən sonradan aldığımız rəylər buna əsas verir və layihə bitdikdə biz artıq müxtəlif regionlarda öz həmyaşıdlarına nələrsə öyrədə biləcək, öz həmyaşıdlarla birgə şəbəkələşə biləcək gənclər birliyi yaradacağımızı düşünürük. Layihənin keçirilməsində əsas məqsəd gənclərin dövlət maraqlarının qorunmasında iştirakçılığını təmin etmək, rəqabətə davamlı gənclər şəbəkəsinin formalaşmasına nail olmaq və region gənclərinin təşəbbüslərinin artımına dəstək verməkdir. Çərkəz Quliyev, Emin Tağıyev, Səhər Çağı.